Replay YouTube kanalında gizli hiç ne kalmayacağım. İlk sahneye attığımım 2003 yılı olub. Aşık Bansı okumuşam, Aşık Pənahan Bansı, ana köyüm ilə Aşık Paltarında. İndi maşallah olsun ki, boğazı olan oxuyur. Çalışıram ki, yeni tərzdə olan mahnılara qulaq asma çıxı. Yeteri qədər pulum olsa sahaya daha da yaxın gəlir. Yəni, ən yüksək yerlərdə özümü görürəm və inanıram ki, buna layiqəm. Gedirdik döyüşə, 5 dəqiqə səndən biri olan baxırdım ki, yəni, yani bu necə deyim, ancaq yaşayanlar. 4 medalla təltif olundum. Biz bu torpaqda yaşayırıqsa bunun qədrini bilməliyik. Açıq aşkar hər cümə saat 22:00-da. Baş sponsor Gətir Götür Çatdırılma Xidməti. Sponsor Köz Halil Usta.